büdcə təşkilatlarında qanma xidmətlərinin elektrik və istilik enerjisi, təbii qaz və su istehlakına görə limitlərin müəyyən edilməsi və tənzimlənməsi qaydası təsdiq edilib. Bu barədə qərarı Baş nazir Novruz Məmmədov imzalayıb. Mərkəzi və yerli icra hakimiyyəti orqanları, habelə digər büdcə təşkilatlarının rəhbərləri 3 ay müddətində özlərin tabeliyində olan, o cümlədən icraya götürülmüş obyektlərə, habelə icraya verilmiş obyektlərə və onların icraçılarına dair siyahını hazırlamalı, şəxs və elektron daşıyıcılarda Maliyyə Nazirliyini təqdim etməlidirlər. Qərara əsasən qanuna xidmət göstərən müəssisələr 2 ay müddətində büdcə təşkilatları ilə birlikdə nəzərdə tutulan siyahıya uyğun olaraq sayğac quraşdırılmayan obyektlərin siyahısını tərtib edərək şəxs və elektron daşıyıcılarda Maliyyə Nazirliyinə təqdim etməlidirlər. Maliyyə Nazirliyi buna uyğun olaraq qanuna xidmət göstərən müəssisələr tərəfindən sayğac quraşdırılmayan obyektlərə dair siyahı təqdim edildikdən sonra 2 ay müddətində dövlət büdcəsinin imkanları və strateji yol xəritələri üzrə nəzərdə tutulan prioritetlər nəzərə alınmaqla büdcə təşkilatları üzrə sayğızlaşmanın başa çatdırılması ilə bağlı təkliflərini Nazirlər Kabinetində təqdim etməlidir. Kommunal xidmət göstərən müəssisələrə tapşırılıb ki, istehlakçılara qüvvədə olan standartlara uyğun kommunal xidmətlərin göstərilməsi məqsədi ilə zəruri tədbirlər görsünlər və kommunal xidmətlərə dair istehlakçılarla müqavilələrin bağlanması zamanı müəyyən olunmuş limitlərin nəzərə alınması, habelə kommunal xidmətlərin həm limitlər çərçivəsinin təqdim olunması istiqamətində tabeli təşkilatlar üzərində nəzarəti təmin etsinlər.